Salam dostlar, hər birinizi xoş gördük. Bugün Çınar Yarımadanın Azərbaycan dili üzrə yarpaq testlərinə baxırıq. Mövzumuz tək mənalı və çox mənalı sözlərdir. Əgər bir sözün bir mənasını həqiqi, yerdə qalan mənaları məcazi mənada, yəni bənzətmə ilə istifadə edib işlədiriksə, bu çox mənalı sözdür. Məsələn, ayaq insana məxsusdur da, düzdürmü? Kəndin ayağı deyəndə biz burada çox mənalı söz görürük. Demək, ayaq sözü çox mənalıdır. Amma diqqətli olun, insanın ayağı heyvanın ayağı. Burada ayaq sözü çox mənalı deyil. Çünki həqiqətən də heyvanın ayağı var, amma kəndin ayağı yox. Çox mənalı sözlərdə biraz bənzətmə var. Biraz məcazi, biraz yox, elə məcazi mənalı var. Tək mənalı sözləri isə bir mənası var, bir cür. Məsələn, bulud sözü. Bulud sözü tək mənalı sözdür. Məcazi mənada dilimizdə biz onu işlətmirik. Amma maşın sözü. Məsələn, deyirəm, maşın sürmək. Burada həqiqi mənalı. Həqiqətən maşını sürürəm. Bir də deyirəm, ət maşını. Ət maşını sürmür ki, paltarı yiyən maşın, izah eləyə bildim. Bunlar çox mənalı söz hesab olunur. Bir də onu deyim ki, insanın bədən üzvləri çox mənalı söz hesab olunur. Əl, ayaq, göz, dil. Bunlar təbiətdəki digər varlıqlara qoşulub, məcazi mənalı müəyyən bir məna yaradıb və biz onlara çox mənalı söz kimi baxırıq. Buyur. Birinci burada çox mənalı sözlər cərgəsini müəyyən edin deyəndə gözüm axtarır insanın bədən üzvlərində. Burada bax və yaxud da tək mənalı sözlər. Belə ki, karandaş sözü tək mənalı sözlər. Onu çıxırız. Düzgün sözü tək mənalı sözdür. Və yaxud da ki, dağ sözü. Dağ sözü amonimdir həm də düzgün. Burada qara sözdür, bəl. Burada yerdə qalır hansı? Bəl. Amonim sözlərlə çox mənalı sözləri qarışdırmayın. Amonim sözlərin iki mənası da həqiqi mənadır. Məsələn, top sözü amonim sözdür. Bir mənası oynadığımız top. İkinci mənası isə əskərlərin silah olaraq istifadə edir top. Mənim Ramazan. Bəl. Bəli, 5 mənası ola bilər. Bəli, 5 mənası da ola bilər. Sən dostlar, ikinci mənası da ola bilər. Onu da geçəsir ki, səhvdir. Bəli. Həqiqi məna ilə yanaşı məcazi məna, onun sözdə çox mənalı sözlərə bilər. Məsələn, həqiqi məna. Bir daha həqiqi mənalı söz yək. Burun. İnsan burnunuzda. Bir də deyirəm, gəminin burnu. Bax, insan burnunu gəminin burnuna bənzədiblər. Daha doğrusu əksinə. Gəminin burnunu insan burnuna bənzədiblər. İzah eləyə bildim. Deməli, burada həqiqi məna. Elə yanaşı məcazi mənası olsun. Amma burada bizdə sərf olsun. Çox asan olur. Getdi. Bədən üzvlərini bildirən ağız, baş, ayaq üzvlərində çox mənalı. Burada da mənim dilim yaxın ki, sayılıb 12 üzvlərdir. Bəli, bəli. Çox mənalı söz əsas məna ilə bağlılığını saxlayır. Bəli, bəli. Bayaqki misala uyğun olaraq deyim uşaqlar. Bax, gəminin burnu, həqiqətən də burnu oxşuyurmu? Bəli. Əsas məna, yəni insanın burnu ilə elə bil ki, dünyaya gəlib və çıxıb gedib evdən. Amma heç vaxt öz haradan gəldiyini unutmur. İzah eləyə bildim. Yəni ki, burun söz, gəminin burnu ilə insan burnu həqiqətən də bir-birinə çıxıntı şəklində oxşadığına görə məna bağlılıq qalır. Bəli, ilk önəmdə biçdiyimizdə ki, bütün sözlərin çox mənalı xüsusiyyətləri var. Bu səhvdir dostlar, cavabınızı biləcək. Bəli, bütün sözlər çox mənalı deyil, bəzi sözlər var ki, bunlar tək mənalı. Sağ nazar üçün səhvini baxaq. Biz yedalı uyğunu müəyyən edin. Bir də burada tək mənalı sözlər verilir, bir də çox mənalı sözlər. Gəldi, baxaq. Burada xeyirxah sözü verilir. Xeyirxah sözü bir mənada olur. O da xeyirxahlıq hansı bir yazana eləmək. Ona görə bu tək mənalı sözü. Gəl bunu üzərində tir yazan, yəni tək mənalıdır.
Gitmeyin. Bir deyirəm ki evə gedirə. Bir de deyirəm ki qayğı, xoşbəxtliyə doğru gedirəm. Xoşbəxtliyə getmək olar. Bəli, orada biraz məcazi məna, biraz yox elə məcazi məna var. Ona görə biz getməyə məcazi məna deyirik. Ona görə çox mənalı. Çox mənalı. Soyma. Biri var meyvəni soymaq. Bir dəfə bankı soymaq. Evi soymaq. Bu soymaqla o soymaq bir-birinə bənziyir. Yəni çox mənalı sözdür. Bəli, buna bir də dumanı verir. Dumanı onun iki mənası var. Bir dumanlı hava, bir də özü adam dumanlı olur. Deyirəm, başım dumanlıdır. Ona görə də bu da çox mənalı sözdür. Bir mənası var, o da geyimlər mənasındadır. Paltar. Polat. Bu tək mənası polat. Polat biri ad var, bir də polat ad demiyor, bir materialdır. Polat deyirsə polat əl. Polat məcazi mənası. Bəli, burada məcazi. Çox mənalı. Yox. Bir dediyimiz yox, bir də deyirəm həyat yox. Bye.
yedin sonra Ramazan. Ne kadar parayı verdin? Sen nasıl çok merasım yazmazdın. Bize bir cezmen verdin. Burada haber maaş, yol meyve. Şimdi biz varyantlarla bunu seçip bakalım. Dördüne de ait olan söz. Bu varyantlardaki sözlerden birini getirip koysak bulur bunların yanına. Bir ifade alınacak, manalı bir ifade alınacak. Haber almak var. Baş almak var. Yol almak var. Yol almak. Diyelim ki Türkiye'ye yol aldım. Yani ki meyve almak. Bəli. Xəbər almaqla yol almaq məcazidir. Maaş almaqla meyve almaq isə təqdim mənasıdır. Burada da almaq sözü hamısına getdiyi üçün cavab. 8-ci sualda deyir uyğun gəlməyir. Burada insan üzü həqiqi mənadadır. Biz burada məcazi mənalı söz verməliyik. İnsan dili həqiqi mənadadır. Biz burada məcazi mənalı söz verməliyik. Yani mecazi mənası mənim. Ben katılık dil olur. Bak suyun üzü olur. Katılık üzü olur, yorganın üzü olur. Bu üçü olur. Dikkat edin. Mecazi mənada olur var. Üç var yani. Ama heyvanın üzü olmur. Çünkü heyvanın üzü həqiqi mənadadır. Mecazi məna değil. Həqiqətən de heyvanın üzünü görürük de kaşı var, gözü var. İndi uşağın dili olur. Bəli. Ama mecazi mənada değil. Değil. Burada olmayan variant dilə var. Sağda da qız sağda da amma bir çox mənasız olan çəkilərə birləşdir. Tutma, bağla bağlı tutmaq, tutma, bağlı tutmaq, baxmaq, televizora baxmaq, dolu, dolu bezləyir. Sağda sağda. Cavab da sağda. Sağda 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 sağda. Ayaqdır. Ayaqdır. Çok mənalı. Maşın çok mənalı. Ama şimdi gelin buna bakalım.